Xocalı rayonu və Qırmızı Bazar istiqamətində Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinin döyüş mövqeləri, uzunmüddətli atəş nöqtələri, döyüş vasitələri və hərbi təyinatlı obyektləri bölmələrimizin sərrast atəşi nəticəsində məhv edilir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Nazirlikdən həmçinin bildirilib ki, bəzi erməni sosial media resurslarında güya Azərbaycan ordusunun bölmələrinin mülki obyektləri hədəfə tutması barədə yayılan məlumatlar tamamilə yalandır. Dezinformasiya xarakteri daşıyır. Bir daha bildiririk ki, bölmələrimiz tərəfindən mülki əhali və mülki infrastruktur obyektləri hədəfə alınmır. Yüksək dəqiqlikli silahların tətbiqi ilə yalnız legitim hərbi hədəflər sıradan çıxarılır.